Baş prokurorluq internetdə bir-birini təhqir edən şəxslərə xəbərdarlıq edib. Bildirilib ki, bəzi hallarda mediada və sosial şəbəkə səhifələrində milli, irqi, sosial və ya dini nifrət, düşmənçiliyin salınmasına və bu zəmində fərdlərin dünya görüşünə görə ləyaqətinin alçaldılmasına yol verilir. Bununla da Konstitusiyada təsbit edilmiş vicdan azadlığı, milli, irqi və ya dini mənsubiyyətindən asılı olaraq vətəndaşların hüquqlarına qəsd etmə hallarına rast gəlinir. Aparılan monitoring nəticəsində müəyyən edilib ki, Abşeron sakini Təyyar Hüseynli internetdə fərqli dünya görüşünə və əqidəyə malik olan şəxslər barəsində kəskin, Azərbaycan cəmiyyətində mövcud dəyərlər baxımından təhqiramiz ifadələr işlədib. Bunun davamı olaraq, baş verən müzakirələrdə Mübariz Sadıqlı, Nicat Dadaşov, İrşad Muradov və digər şəxslər tərəfindən təhqir, böhtan xarakteri daşıyan, habelə şəxsi həyatın toxunulmazlığını pozan məlumatlar yayılıb. Bununla da informasiya, informasiyalaşdırma və informasiyanın mühafizəsi haqqında qanunun tələbləri pozulub. Nəticədə adı çəkilən şəxslərə xəbərdarlıq elan edilib. Xatırladaq ki, bir neçə gün əvvəl Təyyar Hüseynli müsahibəsində çimərliyə həyat yoldaşı ilə gedən kişiləri təhqir etmişdi.